Xiyarın möcüzəvi faydaları, qaraciyər üçün resept. Xiyarın indi bol və ucuz olduğu vaxtda ondan təkcə salat və şorabalar üçün yox, can sağlamlığınız üçün də istifadə edə bilərsiniz. Xiyar B, C, PP, karotin, kali ilə zəngindir. Xiyar ta qədimdən müxtəlif xəstəliklərin müalicəsində istifadə edilib. Medisinaz xiyarın orqanizmə faydalarını təqdim edir. Faydalar ilə tanışlığa keçməzdən əvvəl, bu tərz sağlamlığımıza yararlı bilgilərlə zəngin videolarımızın davamlı olması üçün bizə dəstək məqsədi ilə videonu bəyənməyi, kanalımıza abunə olub bildirimləri açmağı unutmayın. Xiyar digər ərzaqların da mənimsənilib həzm olmasını asanlaşdırır. Tərkibindəki kali böyrək və ürəyin işini yaxşılaşdırır. Xiyarda olan qələbi duzlar turşu mühiti yüngülləşdirir. Bununla da böyrəklərdə duz, daş yaranmasının, qocalmanın qarşısını alır. Yodla zəngin olduğundan zob, qalxanvari vəz xəstəliklərinə qarşıdır. Bağırsaqların işini tənzimləyir, damarlardan pis xolesterini qovur. Maskası, toniki dəri üçün əvəzsizdir. Xiyar şirəsi sinir sistemini sakitləşdirir. Bundan əlavə xalq təbabətində müxtəlif xəstəliklərin müalicəsində də istifadə olunan xiyardan hazırlanan iki resepti təqdim edirik. Qaraciyər piylənməsində və hepatitlərdə 1 stəkan suda 20 qram doğranmış xiyarı 20 dəqiqə qaynadırsınız. Süzüb gündə yarım stəkan içirsiniz. Oynaqlarda sidik turşusu yığılanda həftədə 2 dəfə xiyar şirəsi və xiyar qaynadılmış su içilir.